Azərbaycan rayonları. Quba rayonu. Azərbaycan Respublikasında inzibati ərazi vahidi. Quba rayonu Böyük Qafqaz dağlarının şimal-şərqində yerləşir. Yaşı ilk orta əsrlərə gedib çıxan Qubanın tarixi haqqında qədim Alban və Ərəb mənbələrində, Avropanın müxtəlif coğrafiyaşünaslarının əsərlərində bu və ya digər şəkildə bəhs olunmuşdur. Belə ki, Peyğəmbərimizin Məkkə şəhəri ətrafında tikdiyi ilk məhcidin adı da Quba adlanır. 11-ci əsrdə Azərbaycan hakimi Anuşirəvanın tikdirdiyi qalanın adı Badi Firuz Qubad idi. 12-ci əsrə aid Ərəb mənbələrində Quba Kuba kimi göstərilirdi. 13-cü əsrdə Ərəb alimi Həməvinin coğrafiya lüğətində Azərbaycan şəhərləri arasında Quba da vardır. 16-cı əsrin Səfəvi qaynaqlarında isə Quba Qubbə kimi verilmişdir. Bəzi mənbələrdə Qudyalçayın adı ilə bağlı olub Quda adlanır. Quba şəhərinin ilk təməl daşı 14-cü əsrdə qoyulmuşdur. 18-ci əsrin ortalarında Quba xanlığı yaradılmış, onun mərkəzi əvvəl Xudad, sonra isə Quba şəhəri olmuşdur. Hüseynəli xanın oğlu Fətəli xanın dövründə Quba xanlığının mövqeyi artmışdır. 1806-cı ildə Quba xanlığı Rusiyaya birləşdirildi və əyalətə çevrildi. Yenidən təşkil olunmuş Quba qəzası 1840-cı ildə Dərbənd quberniyasına, 1860-cı ildə isə Bakı quberniyasına daxil edildi. 1930-cu ildə Quba Azərbaycanın inzibati rayonlarından birinə çevrildi. Quba rayonu Azərbaycanın ən çox inkişaf etmiş kənd təsərrüfatı rayonlarından biridir. Burada yetişdirilən meyvə və tərəvəz məhsulları paytaxt bazarlarına aparılır. Yerli konserv sənayesi müəssisələrində emal edilir. Həmçinin başqa ölkələrə ixrac olunur. Quba rayonunda yetişdirilən meyvə və tərəvəz növlərinin çox olmasına baxmayaraq, Quba meyvəsi dedikdə ilk növbədə alma yada düşür. Zəngin floraya malik olan Quba rayonu həm də dərman bitkilərinin geniş spektri ilə təmsil olunmuşdur. Burada yimşan, ardıc, pişiyotu, andız, dərə dəbanı, efedra və bir sıra başqa dərman bitkiləri yetişdirilir. Qubada ən məşhur muzeylərdən biri Xınalıq Tarix Etnografiya Muzeyi 2001-ci ildə Azərbaycanın Xınalıq kəndində yaradılmış muzeydir. Xınalıqın köklü və nəsib ailələrindən gələn Xəlil Qəhrəman Cabbarovun rəhbərliyi altında yerli əhalinin köməyi ilə kətdə qurduqları muzeydə çox maraqlı əsərlər nümayiş etdirilir. Xınalıqın qədim dövrlərindən qalmış arxeoloji və etnografik materiallar, o cümlədən kilim, xalçalar, gil və mis qablar, müxtəlif ev və məişət əşyaları, daş kitabələr, daha bir çox əşyalar xınalığa gələnlərə burada vaxtı ilə mövcud olmuş yüksək bir mədəniyyətdən xəbər verir. 160 kvadrat metrlik zaldan ibarət olan bu muzey sanki muzey içərisində muzeydir. Kənd axsaqqallarının ata və babalarından eşitdiklərinə görə Osmanlı dövründə bu yerlərə İstanbul, İzmir kimi şəhərlərdən çuvallarla kitab gətirilmiş. Azərbaycanın şimal-şərqində yerləşən Quba xalça mərkəzi 3 hissəyə, dağlıq, dağ ətəyi, ovalıq hissələrə bölünür. Dağlıq hissəyə qonaq kənd, Xaşı, Çimi, Afruçu,